Real Təhlil və İnformasiya Mərkəzi, Mir Şahin, hər vaxtınız xeyir. Dövlətimiz və millətimiz üçün tarixi əhəmiyyət kəsb edən mayın 10-una Ulu Öndər Heydər Əliyevin 100 illiyinə 2 həftədən bir az artıq vaxt qalır. Əslində, söhbət bütöv bir əsrdən gedir. Heydər Əliyev ilində, Heydər Əliyev əsrindən. Adətən, belə yubiley tarixləri həm də hesabatlar, geriyə dönüb baxma, irəli atılacaq addımlar baxımından müstəsna əhəmiyyət kəsb edir. Məsələn, biz 2018-ci ildə Azərbaycan Cümhuriyyətinin 100 illiyini qeyd eləyəndə oxşar daxili vəziyyət yaşamışdıq. Heydər Əliyevin 100 yaşı da mahiyyət etibarilə bir hesabat məqamıdır. Masada isə bu suallardır. Azərbaycan öz ulu öndərinin 100 yaşına hansı nəticələrlə gedir, nədən, hardan gəldik və haraya getməliyik? Dövlət və vətəndaş müstəqilliyimizi qorumaq üçün bundan sonra nə etməliyik? Bax, bugün bu mövzuda danışacağıq. Əlimizdə olan nədir? Nəyin dəyərini bilməliyik? Əvvəl bir kiçik video şərhə baxaq. Sizi Azərbaycanın yaşamadığı keçmişə dəvət edirik. Bura Suriyadır, Liviyadır, Tunisdir, Yəməndir, İraqdır, Əfqanistandır. Amma həm də kimlərinsə Azərbaycanı görmək istədiyi arzulardır. أغلب الطوارئ. دير بالك. دير 1992-93-cü illərdə Azərbaycan da bu yola salınmışdı. Eyni dinin daşıyıcıları, bir müsəlman respublikasının vətəndaşları ev eşiyindən didərgin salınmışlar, bədbəxt, rəzil günə düşürülmüşlər. Həmkarım Vəfa Ağabalayevanın Mali Respublikasından Fransa istilasının nəticələrindən hazırladığı, aprelin 21-də efirə verdiyimiz Sahildən Kənar Fransa cinayətləri filminə sakit baxmaq mümkün deyil. Dəhşətli filmdir. Bir fragment təqdim edəcəm. Kənddə nə işıq var, nə su var, nə qaz var. İnsanlar bura göndərilən yardımlarla yaşayırlar. Bax, yan-yana olan çadırlardakı mətbəxi göstərmək istəyirəm. Antigigiyenik şəraitdə insanlar burada yemək bişirir, çay hazırlayır və yaşamağa burada məcbur qalıb. Bu çadırlarda gördüklərimi həyatımda heç bir yerdə görməmişdim. Heç filmlərdə belə. İnsan deməyə söz tapmır. 21-ci əsr. Və bu görüntülər. Şərh vermək o qədər çətindir ki. Amma mən həmkarım Vəfadan fərqli olaraq onlar kimi yaşayan binəsibləri görmüşəm. Onlarla göz-gözə qalmış, müsahibələr almışam. Təəssüf ki, arxiv məndə deyil deyə göstərə bilmirəm. Mali vətəndaşlarının Azərbaycandakı həmtaliləri, aqibətdaşları, müthiş çadır mənzərələri mənə 92-93-cü illərdən tanışdı. Çadırlarda, qazmalarda, vaqonlarda, dayanmış qatarların altında ömür sürən, ömür sürüyən insanlar biz idik, Azərbaycanlar idi. Müharibə reportyoru Ədil Arifoğlunun filmindən bəzi parçalara baxaq. Thank you.
insanlarla mali zərər didələr arasında bir qan qohumluğu, taleydaşlıq var. 2023-cü ildə dövlət müstəqiliyimizin ən qüdrətli dövründə yaxın keçmişimizi xatırlamaqla mən bayaq dediyim mətləbin üzərinə əlimizdə olanın dəyərini bilmək mövzusuna gəlirəm. Biz bugün Mali olmamağımızın, Suriya, Liviya, Əfqanistan olmamağımızın əsas səbəbkarından müstəqiliyimizin əbədi təminatçısı Heydər Əliyevdən, onun irsindən qürurla tam açıq danışmaqdan çəkinməməliyik. Millətin, dövlətin xilaskarını böyük hərflərlə yad eləməliyik. Əgər Heydər Əliyev müstəqiliyin ilk illərindən Azərbaycanda rəhbər olsaydı, heç vaxt torpağımız işğal altına düşməzdi. Azərbaycanın Heydər Əliyevə qədər bütün rəhbərləri fərarilik etmiş və xalqı və ölkəni ağır vəziyyətdə tərk etmiş, qaçmışlar. İkisi Moskvaya, biri Kələkiyə. Bu fərarilikdir, bu satqınlıqdır, bu xəyanətdir. Liderin vəzifəsidir dövləti qorumaq, liderin vəzifəsidir xalqla bir yerdə olmaq. Ən ağır anlarda, ən çətin anlarda lider qabaqda olmalıdır. Heydər Əliyev kimi. Hər biri biz üçün o nümunədir. Və burada əyləşən gənclər də bilməlidirlər bu tarixi. Mən dəfələrlə bunu demişəm. Biz bu tarixi yaşayan insanlar əlbəttə ki, heç vaxt bunu unutmayacağıq. Və bugünkü uğurlu inkişafımızı hər zaman qiymətləndirəcəyik. Gənclər bunu görməyiblər. Onlara elə gəlir ki, həmişə belə olur. Onlara elə gəlir ki, elə Azərbaycan həmişə belə çiçəklənən, firavan dövlət olur. Elə deyildi. O günləri biz yaxşı xatırlayırıq. Bakı Dövlət Universitetinin 100 illiyi münasibəti ilə keçirilən o tədbirdə Prezident İlham Əliyev gənclərimizə tarixi mesajlar çatdırmış, gələcək üçün vəzifələr qoymuşdu. Bugün əsl müstəqillik dövrüdür. Çünki bugün biz özümüz öz gələcəyimizi müəyyən edirik. Bugün biz özümüz qərarları qəbul edirik. Bugün Azərbaycan xalqının iradəsi Azərbaycanda hökm sürür. Və bugün Azərbaycan dünya miqyasında müasir, öz tarixinə, ənənələrinə sadiq, sürətlə inkişaf edən dinamik ölkədir. Heç kimdən asılı deyilik. Və elə etməliyik ki, heç vaxt heç kimdən asılı olmayaq. Buna görə güclü olmalıyıq, vətənpərvər olmalıyıq. İqtisadiyyatımız güclü olmalıdır, daha da güclü və siyasi iradəmiz yerində olmalıdır. Bugünkü hakimiyyətdə bütün bunlar var və hər kəs görür ki, heç kim bizim işimizə müdaxilə edə bilməz. Nə qədər çalışsalar, nə qədər əlləşsələr, nə qədər yalan, böhtan yaysalar yapışmır bizə. Çünki xalq bizi dəstəkləyir. Az əvvəl dedik ki, Heydər Əliyevin 100 illik yubileyi həm də bir tarixi platformadır. Və xalq bütün dövrlər üçün ulu öndəri olan bir şəxsiyyətin 100-cü ad gününə gördüyü işlərin hesabatı ilə gedir. Bugünkü Malidən də, öz qaçqınlıq, köçkünlük keçmişimizdən danışanda da istinad nöqtəmiz Azərbaycan olmalıdır. Biz azadıq, biz müstəqilik, biz sərbəstik, biz heç kəsdən asılı deyilik, biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Çünki əsrlər boyu bizim ulu babalarımızla indiyə qədər Azərbaycanın mütəfəkkir insanları milli azadlıq, müstəqillik arzusu ilə yaşamışlar. Milli azadlıq, müstəqillik üçün mübarizə aparmışlar, vuruşmuşlar, amma buna nail ola bilməmişlər. Biz buna nail olmuşuq. Və bilin ki, bunu indi əlimizdə saxlamaq, bunu qorumaq hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin, mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbəd etməkdir. Azərbaycanın ən birinci və əsas müttəfiqi onun dövlət müstəqilliyidir. Milli tariximizin bu misilsiz sərvətini dərk etmək iqtidarında olan vətəndaş təfəkkürü birliyidir. Yenidən Bakı Dövlət Universitetinin zalına qayıdaq. Gənclər özləri də bilməlidirlər.
tarixi yaxşı bilməlidirlər. Və əgər o tarixi yaxşı bilsələr, görərlər ki, heç vaxt bizim tariximizdə heç bir kənar qüvvə, heç bir yad dairə bizim xoşbəxtliyimizi istəmir. Əksinə, bizi əzmək istəyib, özünə ram etmək istəyib, bizim sərvətlərimizi talamaq istəyib, bizi alçaltmaq istəyib. Əgər belə olmasaydı, bizim çox əsrli tariximizin böyük əksəriyyəti belə müstəmləkəçilik tarixi olmazdı. Bir də demək istəyirəm ki, bizim müstəqillik dövrlərimiz çox məhduddur Azərbaycan xalqının tarixində. Məhz ona görə ki, aldanmışıq, əzilmişik. Ona imkan vermək olmaz və verməyəcəyik. Bax, biz möhkəm dayanmışıq. Heç kim bizim işimizə müdaxilə edə bilməz, heç kim kənar qüvvə bizim iradəmizə təsir edə bilməz. Qoy ləkələsinlər, qoy yalan uydurma yaysınlar, bizə yapışmır. Əsas odur ki, biz ləyaqətlə öz həyatımızı yaşayaq. Ləyaqətli insanlar kimi, vətənə bağlı olan insanlar kimi, mərd insanlar kimi yaşayaq, quraq, yaradaq, bütün yad qüvvələrə cavabımızı verək və öz inkişaf yolumuzu davam etdirək. Dövlət başçısı İlham Əliyevin bir neçə gün əvvəl Neftçalada sələndə olmasına toxunacaq, bəlkə adi işçi səfər təəssüratı yaradan hadisənin alt qatına nüfuz eləyəcək. Bu işdə bizə Prezidentin Azərbaycan Dövlət Televiziyasına məhz həmin səfər zamanı verdiyi müsahibə kömək eləyəcək. Amma kiçik bir xahişim də var. Müsahibədən təqdim eləyəcəyimiz misallara bayaq göstərdiyimiz dağınıq, kasıb, çadır Azərbaycanının biçarə vətəndaşlarımızın təsvirlərini gözümüzün qabağına gətirərək baxaq. Beləliklə, yaxın tariximizin bərbad Azərbaycanı abad Azərbaycan kontekstinə köçür və dövlətimizin başdan ayağa asan baycana çevrilməsi bir mahiyyət məsələsidir. Asan sadəcə bir xidmət tərzi, nisbətən əlverişli sosial münasibətlər mərkəzi deyil. Yeni təfəkkür, yeni inzibati əxlaq, yeni dünya görüşü qovşağıdır. Bu, vətəndaşın əsl keyfiyyət dəyişikliyi laboratoriyasıdır. Mənəviyyatımızın kəsilib atılan naqisliklərdən, pisliklərdən sonra yenilənmə mərkəzidir. Asan xidmət sistemi bugün dünyada artıq Azərbaycan brendi kimi tanınır və nəinki ölkə əhalisi tərəfindən yüksək qiymətləndirilir. Onu da deməliyəm ki, asan xidmət mərkəzlərində göstərilən xidmətlər əhali tərəfindən rəğbətlə qarşılanır və bəyənmə əmsalı 99.8%-dir. Mən bilmirəm, ikinci belə xidmət var ki, bu qədər insanlar tərəfindən bəyənilsin. Və eyni zamanda dünyada artıq asan modelini bir neçə ölkə tətbiq eləyir. Biz bu ölkələrə metodik dəstək veririk və son illər ərzində, yəni 10 il ərzində 61 milyon müraciət olmuşdur. Yəni, bu xidmətin yaradılması faktiki olaraq ictimai xidmətlər sahəsində bir inqilab idi, bir dönüş nöqtəsi idi və hal-hazırda 300-dən çox xidmət göstərilir və beləliklə asan xidmət bizim o cümlədən intellektual məhsulumuzun bir nümunəsidir və eyni zamanda biz artıq intellektual məhsulu ixrac edirik. İndi isə gəlin asan anlayışına bayaq elan etdiyimiz əsas qayə fonunda, dövlət müstəqilliyi kontekstində yanaşaq. Yəni, bir sosial xidmətlər mərkəzi dövlət müstəqilliyi ilə necə bağlı ola bilər? Cavab sadədir. Məsələn, vətəndaşın rüşvətlə, korrupsiyaya qurşanması onu asılı eləyir. Nədən? Başqasının əlindən, zihnindən. Rüşvəti başqa dövlətdən ya qrant, ya da bir başqa ad altında almaqla vətəndaşın vətən xaini olması arasında məsafə çox qısadır. Buna görə də Azərbaycan dövlətinin rüşvətlə, korrupsiya ilə mübarizəsini müstəqil vətəndaş, müstəqil dövlət uğrunda mübarizəsi də adlandırmaq mümkündür. Əgər bugün Daxili İşlər Nazirliyi, Baş Prokurorluq, Dövlət Təhlükəsizliyi Xidməti tutaq ki, narkotik vasitələrlə mübarizə aparırsa, bunda strateji məqsəd məhz dövlət müstəqilliyini qorumaqdır. Çünki narkotik vasitə aludəçisi vətəndaşı asılı eləyir. Asılı vətəndaşlardan ibarət dövlət isə müstəqil dövlət ola bilməz. Lap BMT-nin bütün qütblərində bayrağı dalğalansa belə. Son zamanlar, xüsusilə aşağı əyarlı sosial media tribunaları yaranandan sonra cəmiyyətə ələbaxımlıq, yardıma möhtaclıq,
az işləyib daha çox qazanmaq meyli, təqaüd anlayışını əmək haqqından da yuxarı keçirmək tendensiyası aşılanır. Dövlət isə vətəndaşı məhz vətəndən, vətəni də məhz müstəqil vətəndaşdan asılı eləmək siyasəti yürüdür. Yürüdür ki, vətəndaş namusla qazansın, oğrun əldə etməsin. Axı biz yaxşı xatırlayırıq, Qarabağ və ətraf rayonların azad edilməsi ilə yekunlaşan hərbi əməliyyatların əsası harda qoyulmuşdu? İdman yarışlarında, o yarışlarda qələbəyə aparmaq üçün inşa edilən olimpiya komplekslərində. Sosial ədalət konsepsiyası bugün də Azərbaycan vətəndaşını doğum evindən əhatə eləməyə başlayır. Məsələn, bir yaxud iki rayonun timsalında bu belə görünür. Məsəl üçün, olimpiya idman kompleksi, uşaq xəstəxanası, doğum evi, elektrik təchizatla bağlı rəqəmsal idarə etmə mərkəzi, digər tədbirlər, iş yerlərinin yaradılması ilə bağlı olan addımlar, o cümlədən Neftçala rayonunda böyük balıqçılıq təsərrüfatının açılışı. Bütün bunlar onu göstərir ki, ölkəmiz dinamik şəkildə inkişaf edir, sosial siyasət uğurla icra edilir, eyni zamanda infrastruktur layihələr, bugün yolun açılışında iştirak eləmişəm və iqtisadiyyatın real sektoru, o cümlədən iş yerləri ilə bağlı olan təşəbbüslərimiz, sənayeləşmə ilə bağlı olan təşəbbüslərimiz, ixrac yönümlü məhsulların istehsalı ilə bağlı təşəbbüslərimiz, bütün bunlar yerinə yetirilir və bir daha ölkəmizin gücünü göstərir və bugünkü səfər, yenə də deyirəm, bir çox məqamlara aydınlıq gətirir. Yəni, bugün səfərimdən və səfərin nəticələrindən gördüyüm mənzərədən mən çox məmnunam. Və biz sosial dövlət konsepsiyasının icra mənzərəsini bütün Azərbaycan boyu müşahidə edirik. Yəni, dövlətin baxış radiusu Səlyanı, Neftçalanı gördüyü aydınlıqla Şuşanı və Şərqi Zəngəzuru da görür. Hətta prioritet kimi. Prezident hər il müxtəlif tribunalarda dövlət büdcəsinin, bura daxil olan əlavə vəsaitlərin əhəmiyyətli həcminin sosial tələbata ayrıldığını, artım olduqca bunun daha böyük məbləğdə ediləcəyini söylüyor. Bir tamaşaçı, bir dinləyici olaraq biz bəzən belə bəyanatların arxa qatı haqqında fikirləşmirik. Məsələn, mən az sonra Cənab Əliyevin müsahibəsindən bir misal da gətirəcəm, amma istərdim ki, əvvəl İlham Əliyevin bu fikrini yadımıza salaq. Biz Qarabağı, Zəngəzuru yenidən qururuq, yenidən qurmalıyıq. Nə qədər vəsait buna lazımdır? Hamısını öz hesabımıza eləyirik. Bir dənə də kömək görməmişik hələ 1-8 ay ərzində. Heç bir yerdən bir manat bizə heç kim yardım eləməyib. Hamısını özümüz eləyirik. Şəhərləri qururuq, kəndləri qururuq, binalar tikirik və nə qədər elə edəcəyik. Və bununla paralel olaraq sosial məsələləri həll edirik və edəcəyik. Heç kimin bunda şübhəsi olmasın. Çünki yenə də bunu özümüzə mənəvi borc bilirik və bizim sosial siyasətimiz hər zaman belə olub. Bu sözləri Prezident ötən ilin 6 ayının yekunlarına həsr olunan müşavirədə demişdi. Deməli, aparılan siyasət həm maliyyə müstəqilliyinin, həm də iqtisadi müstəqilliyinin üstünlüyünü səciyyələndirir. Bugün də kompasda eyni kursdur. Yenə də kənardan bir dolar verən yoxdur, inşa və bərpa müstəqilliyinin çətin, amma şərəfli zamanını yaşayırıq. Ancaq özümüz, yalnız özümüz olmaqla və əgər özümüz üçün nəsə istəyiriksə, əvvəlcə bizdən vacib olan haqqında prioritetlərimiz barəsində düşünməliyik. Bu ilin 3 ayında əldə edilmiş nailiyyətlər imkan verir ki, biz büdcəyə əlavələr eləyək. Və artıq hökumətə göstəriş verilmişdir ki, büdcə dürüstləşməsi aparılsın və Milli Məclisə təqdim edilsin. İlk növbədə vergi xidməti xətti ilə 3 ay ərzində proqnozdan 1.1 milyard manat çox vəsait toplanmışdır. Bu da şəffaflıq nəticəsində olmuşdur, yeni idarə etmə nəticəsində olmuşdur. Gömrük sektorunda isə proqnozdan əlavə toplanan vəsait 400 milyon manatdan çoxdur. Gömrük sahəsində də hal-hazırda aparılan islahatlar, əvvəlki dövrlərdə buraxılan
noksanların aradan kaldırılması prosesi uğurla gedir. Ve təkcə 3 ay ərzində 1.5 milyard manat vəsait proqnozdan əlavə yığılıbdır. Və əlbəttə ki, ilin ancaq 3 ayını biz başa vurmuşuq. İlin sonuna qədər təbii ki, bu rəqəm artacaq. Ona görə işləri sürətləndirmək üçün və ölkə qarşısında duran digər vəzifələri yerinə yetirmək üçün hesab edirəm ki, büdcə dürüstləşməsi aparılmalıdır. Bütövlükdə hesab edirəm ki, büdcəyə əlavələr ən azı 3 milyard manat səviyyəsində olacaq. Ondan da çox ola bilər. Bunun əsas hissəsi Qarabağ və Şərqi Zəngəzurun yenidən qurulmasına istifadə ediləcək. Dövlət televiziyasına müsahibədə strateji vurğular çoxdur. Yeni reallıqlar kontekstində uzaq mənzilli, məkirli niyyətlərə qarşı bizim öz planlarımız var. Və bütün istiqamətlər boyu mübarizə dövlət müstəqilliyinin möhkəmləndirilməsini aparır. Məsələn, prezidentin açıq danışdığı daha bir mövzu. Ermənistanda revanşist qüvvələr möcüzəyə inanaraq silahlanırlar. Deməli, dövlət müstəqilliyimizə təhdid var. Ona görə də xərclərimizin ikinci yeri hərbdir. Çünki buna da böyük ehtiyac var. Dünyada gedən prosesləri hər kəs izləyir. Dünyada təhdidlər artır, təhlükələr artır. Düzdür, biz 2-ci Qarabağ müharibəsində düşmənin başını əzərək möhtəşəm qələbə əldə etmişik. Ancaq Ermənistanda revanşist qüvvələr yenə baş qaldırır. Biz istənilən vəziyyətə hazır olmalıyıq və elə bir ordu yaratmalıyıq ki, dünya miqyasında nümunəvi olsun və ən güclü ordulardan biri olsun. Tam əminliklə deyə bilərəm ki, bugünkü Azərbaycan ordusu 20-ci ildə zəfər çalmış, eyni Azərbaycan ordusundan qat-qat güclüdür. Ancaq eyni zamanda, yenə də demək istəyirəm, biz hər bir vəziyyətə hazır olmalıyıq hər an. Ona görə bu sahədə ordu quruculuğu və müdafiə potensialımızla bağlı olan bütün məsələlər əsas vəzifədir. Bu vəzifə və Qarabağ və Şərqi Zəngəzurun bərpası vəzifəsi. Ona görə əsas vəsaiti biz bu istiqamətlərə yönəldəcəyik. Digər lazım olan xərclər də aparılacaq. Yəni, bu bir də onu göstərir ki, bilirsiniz, dünya miqyasında iqtisadi böhran, siyasi böhran, hərbi böhran bir çox yerlərdə hökm sürdüyü bir vaxtda Azərbaycan öz onsuz da rekord həddə olan dövlət büdcəsini daha da artırır və bizim büdcə xərclərimiz bu artımdan sonra təbii ki, yeni rekord qıracaq və ən azı 36 milyard manata çatacaqdır. Prezident İlham Əliyevin müsahibəsindən daha bir parça olacaq. Amma bir daha xahiş edirəm. Həmin hissəyə bayaq göstərdiyimiz faciəvi mali tərəfdən baxaq. Yəni, əvvəl AXC müsavat yaradıcılığının dırnaqarasız şah əsərini, daha doğrusu dırnaqarasız nökər əsərini nəzərdən keçirək. İşğal mənzərələrindən birini, məsələn, Kəlbəcəri. Az qoyun cəhənnəm öz. Gedə bilməyəcəksən sən. Gələ qalıb yollar. Ay xala. Nə də yox. Nə də
Orada vertolyot gelecek, biz bunu vereceğiz. Hamınızı yola salıyor. Gel, gel. Bırakın, bırakın. İndi isə bəxtəbər vaxtlarımızın hesabatından daha bir hissə. Prezident İlham Əliyevin dedikləri bizim artıq adət etdiyimiz informasiyalar əslində isə sadəcə möcüzədir ki var. Maraqlı söz birləşməsi alındı. Sadəcə möcüzə. Axı möcüzə sadəcə olmur. Qarabağ və Şərqi Zəngəzurda gedən işlərlə bağlı müntəzəm olaraq ictimaiyyətə məlumat verilir. Onu bildirməliyəm ki, infrastruktur layihələrinin icrası, dəmir yolları, avtomobil yolları, elektrik enerjisi ilə bağlı olan təchizat, su təchizatı, meliorativ tədbirlərlə bağlı olan bütün layihələr plan üzrə gedir. İki havalimanı artıq fəaliyyətdədir. Üçüncü havalimanının inşaatı davam edir. Prezident Laçın rayonuna qayıdışımızla bağlı da danışdı və bəxtəvər başımızla artıq bu möcüzə xəbərlərə də adətkərdə olmuşuq. Amma olmamalıyıq. Əvvəlcə bəzi kadrlara baxaq. Ermənilərin Laçın şəhərinin mərkəzindəki qələbə şadyanalığına və bu məhz o gün idi ki, AXC müsavat cütlüyü parlamentə spiker seçirdi. İndi isə Laçın rayonunun, Laçın şəhərinin azad ediləndən sonraki gələcəyi barədə danışırıq. Bu günüsün 30 ildir bu torpağın həsrətindəyik. Çox şükür ilahinin bu gününə ki, Laçın torpağına ayaq bastıq. Davamlı olsun. İnanırsan, sevincimlə görürəm. Ərazi bütövlüyünü bərpa etmiş dövlət yaralarını sarıyır, qamətini dikətmiş şəkildə şəslə özünə qayıdır və irəli gedir. Mən bir müddət bundan əvvəl demişdim ki, bu ilin sonuna qədər Laçın şəhərinə biz keçmiş köçkünləri qaytaracaq. Bax, bugün tam əminliklə deyə bilərəm ki, yay aylarında biz artıq buna nail olacaq. Yəni, vaxtından tez bu işi biz görürük. Və əgər birinci mərhələdə biz Laçın şəhərində 400-dən bir qədər çox evin inşasını nəzərdə tuturduqsa, bizim son planlarımıza görə ancaq fərdi evlərin sayı 570 olacaq. Eyni zamanda 140-dan çox mənzil hazır olacaqdır. Yəni, beləliklə, 700-dən çox ailəni biz Laçın şəhərinə bu ilin yay aylarında yerləşdirəcəyik. Eyni zamanda qanunsuz olaraq məskunlaşma siyasəti aparılan Zabux və Sus kəndlərində işlər gedir. O kəndlərə də biz ilin sonuna qədər keçmiş köçkünləri qaytaracaq. Müsahibədə Prezident zəfərimizin, mənəviyyatımızın Kəbəsi, Şuşa haqqında da danışdı. Hörmətli tamaşaçılar, xahiş edirəm diqqətli olaq, həm də bəsirət gözlərimizlə baxaq. Söhbət 28 il düşmən ayaqları altında qalmış, Şuşa başda olmaqla istila altında olmuş torpaqlarımızdan gedir. 2 il 5 aydır ki, azadlıq, qürur erasına keçmişik. Qiymətləndirə biləcək dərəcədə şükran olaq. Bununla paralel olaraq Şuşa şəhərində birinci yaşayış kompleksi uğurla inşa edilir. İkinci böyük yaşayış kompleksini, yəni bir çox evlərdən ibarət layihənin təməlini biz yaxın zamanlarda qoyacaq. Ağdam, Füzuli, Zəngilan şəhərlərində yaşayış binalarının inşası plan üzrə gedir. Kəlbəcər və Cəbrayıl şəhərlərində isə buna hazırlıq işləri gedir. Bununla paralel olaraq məktəblər, xəstəxanalar,
sosial obyektler, məscidlər, ondan çox məscid yenidən tikilir və ya əsaslı şəkildə təmir edilir. Daha doğrusu iki məscid cəmi təmir edilir, çünki qalan məscidlər hamısı yerlə yeksan edilmişdir ermənilər tərəfindən. Bax, quruculuq işlərimiz bu istiqamətdə aparılır və bir daha onu göstərir ki, bizim bütün planlarımız, bütün bəyan etdiyimiz məqsədlər həyatda öz əksini tapır və tapacaq. Mən bilmirəm, yaxın zamanlarda dövlət başçısı daha hansı çıxışında tarixi və cari hədəflərə toxunacaq, amma elə bu müsahibədə də proqram səciyyəli məqamlar artıq kifayət qədərdir. Məsələn, dövlət başçısının əsas vektorlarından biri Ermənistanla sülh danışıqları ilə bağlı. Keçən ilin oktyabr ayında Praqa və Soçi görüşlərində Ermənistan Azərbaycanın ərazi bütövlüyünü, suverenliyini rəsmən qəbul edib və qəbul edib ki, Azərbaycanla Ermənistan arasında sərhədlər 91-ci ilin Almata bəyannaməsi əsasında həll olunmalıdır. O da nəyi göstərir? O göstərir ki, müttəfiq respublikalar arasında olan sərhədlər dövlət sərhədləri sayılır. Beləliklə, bax, bu addımı, rəsmi addımı atmaqla Ermənistan, yəni rəsmən Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyıb. Vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan bugün Qarabağ Azərbaycandır və nida sözlərimizi təkrar etməlidir. Çünki əgər A deyibsə, B də deməlidir. Almata bəyannaməsini əsas götürüb bunun üzərində sülh müqaviləsinə hazır olduğunu göstərən Ermənistan artıq rəsmən bəyan etməlidir ki, Qarabağ Azərbaycandır. Və hesab edirəm ki, işin gedişatı bunu göstərir, çünki başqa yol da yoxdur. Bugün bizim hərəkətlərimiz onu göstərir ki, bizim niyyətimiz ondan ibarətdir ki, tezliklə sülh müqaviləsi imzalansın və Azərbaycanla Ermənistan arasında bu qarşıdurmaya son qoyulsun. Onu da bildirməliyəm ki, ikinci Qarabağ müharibəsindən keçən 2 il yarım ərzində Ermənistan onun havadarları və eyni zamanda ona dəstək verən ölkələr və qüvvələr bizim iradəmizi, qətiyyətimizi, gücümüzü əyani şəkildə görmüşdülər. Mən indi sadalamaq istəmirəm, bu 2 il yarım ərzində bir çox önəmli hadisələr baş vermişdir. Həm Azərbaycan-Ermənistan dövlət sərhədi istiqamətində, eyni zamanda Rusiyanın müvəqqəti qaydada yerləşdirilmiş sülh məramlı qüvvələrin nəzarətində olan bölgədə dəfələrlə biz göstərmişik ki, bu torpaqların sahibləri bizik və heç kimə imkan verə bilmərik ki, bizim ərazimizdə kimsə at oynatsın. İkinci əsas vektor Qarabağ İqtisadi rayonumuzda yaşayan erməni sakinlərlə bağlı məsələdir. Müsahibənin o hissəsində prezident həm də Azərbaycanın dövlət müstəqilliyini və dövlət başçısı kimi öz müstəqilliyini bütün boyu ilə göstərir. Biz dəfələrlə bəyan etmişdik ki, biz daxili işlərimizi heç bir ölkə ilə müzakirə etməyəcəyik. Qarabağ bizim daxili işimizdir. Qarabağda yaşayan ermənilər ya Azərbaycan vətəndaşlığını qəbul etməlidirlər, ya da ki, özləri üçün başqa yaşayış yeri tapmalıdırlar. Burada tam sərbəstlik var. Bütün demokratik əsaslar təklif olunur. İnsan hüquqları əsasında bu məsələ öz həllini tapmalıdır. Separatçılar da bilməlidirlər ki, onların 2 seçimi var. Ya Azərbaycan bayrağı altında yaşayacaqlar, ya da ki, çıxıb gedəcəklər. Biz separatçıların əsas simalarından biri olan
Serjik Sarkisyan'ı, Robert Kaçaryan'ı, Seyran Ohanyan'ı iti kovan kimi kovmuşu Qarabağ'da. İti kovan kimi kovmuşu. Diz çöktürmüş onlara. Burada mütləq hatırlatmalıyam. 2020-ci ilin dekabrını. Qələbədən sonra Şuşaya ilk əzamiyyətimiz idi. O yalancı qəhrəmanların, gerçək rəzillərin şəkillərini necə də məmnuniyyətlə ayaqlayırdım. Prezident İlham Əliyev Nikol Paşinyana məsləhət görmüşdü ki, yalancı qəhrəmanları, yalancı orden və medalları, dəmir-dümürləri bir yeşiyə tullasın. Biz bugün o yalancı qəhrəmanların şəkillərinin yanıca ayaqlarımız səviyyəsində davranırıq. Azərbaycanın mənəvi cəhətdən ən uca nöqtəsi olan Şuşada. Biz separatçıların əsas simalarından biri olan Serjik Sarkisyanı, Robert Kaçaryanı, Seyran Ohanyanı iti qovan kimi qovmuşu Qarabağda. İti qovan kimi qovmuşu. Diz çöktürmüş onlara. Onlar 2. Qarabağ müharibəsi zamanı Qarabağa gəlmişdilər. Bizimlə vuruşmağa göyə gəlmişdilər. Doğuşan kimi üçü də qaçdı bizim torpağımızdan. İndi heç bir iş burnu da soxa bilmir. Nə Xankəndinə, nə başqa bir yerə. Hal-hazırda özləri üçün qondarma adlar uyduran separatçılar, biri özünü prezident adlandırır, biri özünü nazir adlandırır, biri nəminə parlament sədri adlandırır. Bu təlhəhlər toplusu nəhayət bilməlidir ki, bizim səbrimizlə oynamaq olmaz. Biz onlara dəfələrlə izah etməyə çalışmışıq müxtəlif yollarla. Müxtəlif yollarla ki, bizim sözümüzlə onlar ya oturup duracaqlar, ya da gördən rədd olacaqlar. Və orada yaşayan onların faktiki olaraq girovuna, əsirinə çevrilmiş erməniləri də rahat buraxsınlar. Mən əminəm ki, Qarabağda hal-hazırda yaşayan erməni əhalisinin əksəriyyəti Azərbaycan vətəndaşlığını qəbul etməyə hazırdır. Sadəcə olaraq bu zəlilər, bu yırtıcı heyvanlar, separatçılar qoymurlar. Qoymurlar ki, bu insanlar rahat yaşasınlar. 30 il bunları girov kimi saxlayıblar. Ona görə mənim mövqeyim bundan ibarətdir. Bunu hər kəs eşitsin. Həm Ermənistan rəhbərliyi, həm bugün onların arxasında dayanan qüvvələr bizim iradəmizə heç kim təsir edə bilməz. Biz bunu sübut eləmişik müharibə zamanı, müharibədən sonra. Lazım olarsa bir də sübut eləyərik istənilən formada. Prezident İlham Əliyevin İrəvanda ağırlıq qaldırmaq üzrə Avropa çempionatının açılış mərasimində Azərbaycanın dövlət bayrağına, Ermənistanın qəssinə münasibəti də həm dəqiqdir, həm də rəmzi. Dövlət başçısı azad edilmiş yaşayış məntəqələrimizdə öz əli ilə qaldırdığı bayrağımıza, ona hər birimizdə minlərlə şəhid köynəyə qədər yaxın olan ən uca dövləti dəyərə belə münasibəti təbii ki, bağışlamır və heç vaxta bağışlamayacaq. Çünki necə deyərlər, ermənilərdən ötürü bayrağımızın daşı ağırdır. Amma Azərbaycan heç bir məsələnin və ya yükün ağırlığından çəkinmir. Məsələn, gəlin, ağırlıqla bağlı iki təsviri xatırlayaq. Bunlardan biri Paşinyanın İnqilab ərəfəsində daşıdığı çiyin çantasıdır. Çantasını çıxaranda yüngülləşdiyini xatırlayırıq. Bir sonra Paşinyanın başqasının qoltuğu altına verdiyi o çiyinlə cıdır düzündə baqamol kimi rəqs etdiyini də xatırlayırıq. Amma tarix və ədalət göstərdi ki, ağırlıq qaldırmaq bir ayrı məşğuliyyətdir. Əvvəl özünə inanmalı, yükün altına isə yalnız bundan sonra çiyin verməlisən. Yavaş.
Ancaq razminkar. Deməli, ağır daşları qaldırmaq İlham Əliyevə nəzərləri üçündür. Qaldırır ki, düşmən kədərləndiyi kimi dost, qardaş da sevinsin. Bax, Paşinyan elə həm də bu səbəbdən girdiyi yükün altında əzilməsinin ağrısını, içinin yanığını, acısını Azərbaycanın bayrağından çıxmışdı. Ermənistanın siyasi rəhbərliyinin gözü önündə belə bir rəzil hadisə baş verir və buna heç bir reaksiya verilmir. Deməli, Ermənistan hakimiyyəti, hökuməti, dövləti bu çirkin əməlin müəllifidir. Amma onlar unutmamalıdırlar ki, bugün Azərbaycan bayrağı harda dalğalanır. Bugün Azərbaycan bayrağı Qarabağda dalğalanır. Ağdamda, Füzulidə, Cəbrayılda, Qubadlıda, Zəngilanda, Kəlbəcərdə, Laçında, Şuşada, Hadrutda, Talışda, Suqovuşanda və neçə-neçə kəndlərdə, yüzlərlə kənddə Azərbaycan bayrağı dalğalanır. Bugün Azərbaycan bayrağı Zəngəzur dağlarında dalğalanır. Onu unutmasınlar. O bayrağa onlar yaxınlaşa bilər. O insana bənzər məxluq və onun kimiləri o bayraqlara yaxınlaşa bilər. Heç o bayrağa uzaqdan baxmağa qorxarlar. Bayraq yandırmaqla onlar ancaq öz çirkin xislətini bütün dünyaya nümayiş etdiriblər. Və bir də demək istəyirəm, bunun arxasında dayanan Ermənistan dövlətidir, Ermənistan hökumətidir. Ermənistanda aparılan uzun illər, aparılan 10 illər ərzində aparılan anti-Azərbaycan kampaniyasıdır, Azərbaycana fobiyadır. Bu, hadisə sıradan olan hadisə deyil. Və bir şey də demək istəyirəm. Əlbəttə ki, bu hadisə bizi sarsıda bilməz, bizim iradəmizə heç bir təsir edə bilməz. Ancaq onlar yaxşı fikirləşsinlər. Bir gün gözlərini açıb, Azərbaycan bayrağını öz başları üzərində görə bilərlər. Prezident İlham Əliyev ağır ştanqanı qardaş Ərdoğanın yanında qaldırmışdı. İrəvanda Azərbaycanın da yerinə qalib olan Türkiyə isə bütöv bir erməni qəbiləsinə kişilik dərsi keçdi. Azərbaycan bayrağına od vuraraq zaldan çıxaran, idmançılarımızın iştirakına, bəlkə də çempionluğuna bu yolla mani olmaqla dövlət himnimizin sonda səslənməsinin qarşısını alan Ermənistan, bir millətin ikinci dövlətinin himnini, Türkiyənin istiqlal marşını dinləməyə məcbur oldu. Mehriban xanım və mən əziz qızlarımızı, Cansu və Qəmzəni təbrik elədik. Birinci ona görə ki, onlar Ermənistanda düşmən dövlətdə, həm Azərbaycana, həm Türkiyə əzəli düşmən olan dövlətdə bu böyük qələbəni əldə etdilər. Türk bayrağını yüksəklərə qaldırdılar. Ermənilər bizim bayrağını yandırıblar, amma Türk bayrağı orada dalğalanıb. Türkiyənin dövlət himnini səsləndirdilər. Türkiyə dövlət himni elə səsləndi ki, bütün orada oturan düşmənlərin yəqin ki, qulağı batmışdır. Biz bilik və onlara ünvanlanan təbrik məktubunda da yazmışıq ki, Türkiyə bayrağı olan yerdə biz də varıq və bütün Ermənistan onu gördü. Stat prezidentdəndir. Biz bu fikrin bir başqa şəkildə şahid olmuşduq. 2014-cü ildə Ermənistan prezidenti Serj Sarkisyan
Türkiye'nin ünvanına nesi demişdi və o zaman bütün Türkiye medyasının bir nümrəli xəbərinin müəllifi Prezident İlham Əliyev olmuşdu. Ermenistan Cumhurbaşkanı Serge Sarkisyan yaptığı konuşmanın tamamını 1915 olaylarına ilişkin asılsız Ermeni iddialarını ayırması Aliyev'i kızdırdı. Azerbaycan Cumhurbaşkanı bunun üzerine söz aldı. Türkiye'nin burada temsil edilmediğini bildiğiniz için bundan yararlanıyorsunuz diyen Aliyev, Türkiye burada yok ama ben buradayım ve cevabınızı vereceğim şeklinde bir konuşma yaptı. İndi de kardeş Türkiye idmançıları Azerbaycan olmadığı yerde bir Azerbaycanlık etmiştiler. Şunu söylemek istiyorum, babamsız ilk madalyam. İlk önce bunu ona armağan ediyorum. Biliyorum beni izliyor şu an. Çok diyecek çok şey var. Görünmez kahramanlarımız çok. Azerbaycanlı kardeşlerimiz üzülmesin. Onlar yoksa biz varız. İstiklal marşımızı Ermenistan'da okuttuğumuz için çok mutluyuz. Bu gelebeni onlar Azerbaycan'a, Azerbaycan halkına hasrettiler. Ne kadar da güzel bir harekettir. Ona göre onlar bütün Azerbaycan halkının sevgisini kazandılar. Ben onları bir de tebrik etmek istiyorum. Bugün ben Neftçala Olimpiya Kompleksinin açılışında olarken gençler ve idman nazirine tapşırdım ki bizim kızlarımızı Azerbaycan'a davet etsin. Benim adımdan ve onlar bizim konağımız olsunlar. Bir daha bizim birliğimizi gösterir. Türkiye-Azerbaycan birliği, kardeşliği sarsılmazdır. Biz birik. Ve onlara ünvanlanan tebrik mektubunda da biz yazmışız ki Türkiye bayrağı olan yerde biz de varız. Ve bütün Ermenistan onu gördü. Bir yaramaz bizim bayrağımızı yandırır. Ertesi gün kardeş Türkiye devletinin şanlı bayrağı o düşmanların başının üzerinde ucaldılır ve ayak üstte Türkiye'nin devlet himnine onlar kulak asmağa mecbur olurlar. Ben bir daha bizim güzel kızlarımızı tebrik etmek istiyorum. Biz onlarla fəxr edirik ve aslında bu hadise hesap edirəm ki tarixdə qalacaq. Təkcə idman tarixində yox, bütünlükdə. Dünya siyaset tarixində, Türk dünyasının tarixində. Hər birimiz Türk dünyasının hər bir evladı, bax, Cansu və Qəmzə kimi olmalıdır. Mənim arzum budur. Deməli, məsələ həm də ümumiyyətlə ağırlıq qaldırmaqdadır. Ermənistan istəmədi ki, Azərbaycan İrəvanda ağırlıq qaldırsın. Azərbaycan isə Ermənistanın özünü Avropa çempionatında keçirilən oyunlarda bir yük kimi qaldırdı və arxası üstə geri buraxdı. Trying to sneak that wrench and it gets him over for a turn. That'll be two. Trying to come back the other side near the edge, and he has a couple of turns and makes the most of his opportunity. And this category. Ermənistan məğlubiyyətin, ümumiyyətlə böyük məğlubiyyətin əsəbindən, kinindən, stresindən, bir sözlə dövlət böhranından hələ ki çıxa bilmir. Bugün bu oyuncaq respublika bir-birindən doğan agresiv hərəkətlər eləyir. Gah bayraq yandırır, gah əsir düşmüş, köməksiz əskərimizə işgəncə verir, gah öz parlamentini yumruqlayır. Necə deyərlər? Torpaq bərk olanda öküz, öküzdən günah görər. Azərbaycan torpağı erməni öküzü, daha doğrusu donuzu üçün çox bərkdir. İndi isə mən sizə tez-tez müraciət elədiyim bir fikri yenidən təqdim edəcəm. İlham Əliyevin qələbədə, 44 günlük müharibədəki qələbədə gənclərimizin rolu və yeri ilə bağlı dediklərini təqdim edirəm. Müharibədə bütün nəsillərin nümayəndələri iştirak edir, qəhrəmanlıq göstərir. Amma hər kəs bilməlidir, əsas missiyanı mənim dövrümdə yetişən gənclər yerinə yetiriblər. 2003-cü ildə uşaq olan gənclər yerinə yetiriblər. Məncə iki dövlət bir millətin məntiqi ilə demək olar ki, İrəvanda qazandığı qələbəni Azərbaycana həsr etmək kimi missiyanı da məhz
Recep Tayyip Erdoğan'ın prezidentliği dövründə yetişən Türk gənclər yerinə getirdilər. 2003-cü ildə uşaq olan gənclər yerinə getirdilər. Türkiyədə Azərbaycanı ritorika, dil, din və taktiki məsələlər deyil, strateji hədəflər və başlıcası da dövlət müstəqilliklərini qorumaq niyyəti birləşdirir. Məhz bu səbəbdəndir ki, Türkiyədə gözlənilən seçkiləri Türk xalqının bütün dövrlər üçün ən mühüm seçkiləri adlandırırlar. Ona görə də burada dünyanın ilk PUA hərbi gəmisi də Türk tarixinin yeni mərhələsi sayılan kosmik Peykin orbitə buraxılması da öz fiziki mənasından daha artıq məzmun kəsb eləyir. Ignition, engines full power, and liftoff of Transporter 7. Go Falcon, go Transporter. Good call-outs there, and we are coming up on Max-Q in just a few seconds from now. Gerçekten ülkemiz adına gurur duyduğumuz günlerden bir tanesini yaşıyoruz. Böyle, kosmik peykimizin uçuşuyla Ermenistan ve havadarlarına hava darlıq eləyir. Və elə bu səbəbdəndir ki, Türkiyənin tarixi peykinə kör baxan, dünyada ilk PUA hərb gəmimizi görməyən bədxalqlarımız Azərbaycanın möhlətini bir il tez başa vurmuş peykinin quyruğunu buraxmır. Baxmayaraq ki, dünyanın ən aparıcı ölkələrinə bundan dəfələrlə artıq xoşa gəlməz peyk sürprizləri üz verib. Məsələn, elə bugünlərdə Elon Musk'ın kosmik peyki hədəfə çatmadan partladı. Türkiyə peykiniz, həm də Azərbaycanın peyki kimi dərk eləməyə beyin lazımdır. Necə deyərlər, Türkiyə olmayan yerdə Azərbaycan, Azərbaycan olmayan yerdə yaxud göydə Türkiyə var. Azərbaycan məhkəməsinin hər hansı sayta və ya başqa internet resursuna sanksiya tətbiq etməsini söz azadlığına qəst, kiminsə sosial hesabını Zuckerbergin uzun müddətə bağlanmasını isə nəvazişlə Mark Babanın tənbehi adlandıranlarla qanun nəsə etməlidir. İş heç də yalnız Türk peykinə qartala daş atan qarğa məntiqi ilə baxanlarda deyil. Məsələn, Qarabağ münaqişəsi bitəndən sonraki vəziyyət bizdən xüsusi əsaslıq, sərvaxtlıq tələb eləyir. Aşırı humanizm bəzən düşmənlə eyni barikadanı paylaşmağa, deməli, vətənə xəyanət apara bilir. Baxın, Azərbaycan ordusu ermənilərin qanunsuz silahlı birləşmələrinin bənd bərəsini kəsdikcə, onlar köstəbəyi kimi torpağın altını eşib başqa diblərdən özlərinə yer axtarmağa girişirlər. Görəndə ki, bu dağılmadı o zaman Rusiya sülh məramlarının altına yataraq aradan çıxmağa başlayırlar. Qanunsuz erməni silahlı qrupları hər şey eləyir ki, böyük qayıdış iştirakçılarının gözünü qorxutsun, ürəklərinə xov salsın. Məsələn, bir neçə gün əvvəl xəbər yayılmışdı ki, erməni silahlıları qanunsuz sursat daşımağa cəhd eləyiblər Qarabağda. 5 mart tarixində Xankəndi Xəlfəli Turşusu yolunda, Habelə 20 mart tarixində Zəngilar rayonu istiqamətində Ermənistanın törətdiyi təxribatlar nəticəsində Azərbaycan hərbçilərinin şəhid olması və yaralanması Ermənistanın vəziyyəti qəsdən gərginləşdirmək niyyətini nümayiş etdirib. Qeyd edək ki, Ermənistan tərəfinin sözü gedən hərbi təxribatları həmçinin Ermənistan rəhbərliyinin son günlərdə təcavüzkar ritorikası ilə müşahidə olunub. Xüsusilə Ermənistan prezidenti, baş naziri və xarici işlər naziri tərəfindən Azərbaycanın suverenliyi və ərazi bütövlüyünə qarşı davam edən bəyanatları bu ölkənin Azərbaycana qarşı ərazi iddialarından hələ də əl çəkmədiyinin bariz nümunəsidir. Ermənistan tərəfinin bu addımları son zamanlar sülh sazişi üzrə beynəlxalq səylərin canlanması şəraitində Ermənistanın sülh prosesini məqsədönlü şəkildə pozmaq niyyətini, eləcə də bölgədə sülh və sabitliyin təmin edilməsində maraqlı olmadığını göstərib. Ermənistanı bölgədə vəziyyəti gərginləşdirən təxribatçı addımlardan və bəyanatlardan Azərbaycanın daxili işlərinə müdaxilədən çəkinməyə, beynəlxalq ictimaiyyəti çaşdırmaq cəhdlərini davam etdirmək əvəzinə üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməyə çağırırıq. Üstündən çox keçməmiş faciə baş verdi. Məhz Rusiya sülh məramlarının müvəqqəti yerləşdiyi ərazidə Azərbaycanın hərbi yük maşını minaya düşdü. 3 hərbçimiz yaraldı.
Allah şəfa versin. Ermənistanda istehsal olunmuş minaları elə qeyri-qanuni ermənilər bastırıb. Özü də görünür, ruslarla şərikinə işləyiblər. Hər bir halda hadisəyə görə məsuliyyəti Rusiya və ya həm də Rusiya daşıyır. Sual sadədir. Axı Rusiya sülh məramlısı nəyə nail olmaq istəyir? Axı 10 noyabr bəyanatını həm də Rusiya imzalayıb. Moskva öz imzasına niyə Çernobi kimi yanaşır? Axı Ukrayna batalığında dolaşıb qalmışlara deyəsən heç şüvül də kömək eləmir. Və o da unudulmamalıdır ki, 20% çatışmayan Azərbaycan öz hədəflərinə çatmağı bacardısa, 20%-ni qaytarmaqla daha da güclənmiş və motivasiyalanmış Azərbaycan daha böyük və daha qüdrətlidir. Azərbaycan öz suverenliyini, ölkənin digər bölgələrində olduğu kimi, Qarabağ və Şərqi Zəngəzur üzərində də qərarları heç kimin diktəsi olmadan və razılığını soruşmadan müstəqil verdiyini bir daha sübut etdi. Azərbaycan tərəfindən Laçın-Xankəndi yolunda Dövlət Sərhəd Xidmətinin nəzarət buraxılış məntəqəsinin qurulması ölkəmizin suveren hüququnun bir daha təsbitidir. 2022-ci ilin dekabrında dək olan vəziyyəti xatırlayaq. Laçın-Xankəndi yolunun Rusiya sülh məramlılarının müvəqqəti yerləşdirildiyi ərazidən keçən hissəsindən Ermənistan istədiyi kimi istifadə etməyə çalışırdı. Azərbaycan tərəfinin israrlı tələblərinə baxmayaraq bu hal dekabrın 12-sinə dək davam etdi. Nəhayət, azərbaycanlı ekofəallar bu yol üzərində dinç və fasiləsiz etiraz aksiyasına başladılar. Məqsəd Laçın-Xankəndi yolundan Ermənistanın hərbi məqsədlər, sülhməramlıların müvəqqəti nəzarətindəki Azərbaycan ərazilərində talanan təbii sərvətlərin daşınması üçün istifadəsinə etiraz etmək idi. Beləliklə, aksiyanın başlanması ilə yola nəzarət de-facto Azərbaycan tərəfindən həyata keçirildi. Bu vaxta qədər yolun nəzarətsiz qalması onunla nəticələnmişdi ki, Rusiya sülhməramlı kontingentinin yerləşdiyi Azərbaycan ərazilərində 10 mindən artıq şəxsi heyəti olan qanunsuz silahlı birləşmə yaradılıb. Ermənistan sülh məramlıları müşayiəti ilə bu qüvvələrin imkanlarını davamlı olaraq artırır. Azərbaycan ərazisinə Ermənistandan minalar, silah və döyüş sursatları daşınır. Yolda minaların daşınaraq sonradan Azərbaycan Respublikasının suveren ərazilərində bastırılması xüsusilə ağır fəsadlar doğurur. 2022-ci ilin avqust ayından etibarən Laçın və Kəlbəcər rayonlarının ərazisində 2021-ci il Ermənistan istehsalı olan 2700-dən çox piyada əleyhinə mina aşkar edilib. Şübhəsiz ki, bu minalar üçtərəfli bəyanata zidd olaraq Azərbaycan ərazisinə məhz Laçın yolu vasitəsilə daşınıb. Sonuncu dəfə 22 aprel 2023-cü il tarixdə Azərbaycan ordusunun hərbi yük maşını ermənilər tərəfindən bastırılmış 2021-ci il istehsallı minaya düşərək partlayıb və 3 nəfər hərbi qulluqçumuz yaralanıb. Müharibənin sonundan etibarən 294 nəfər azərbaycanlı mina qurbanı olub. Azərbaycan böyük köçəsi start verib. Artıq Zəngilan rayonunun Ağalı kəndinin və Tərtər rayonunun işğaldan azad edilmiş Talış kəndinin məskunlaşdırılmasına başlanılıb. Bu il Laçın şəhəri, eləcə də Zabux və Sus kəndlərinə sakinlərin köçürülməsinə başlanılacağı gözlənilir. Ermənistanın adı humanitar olan yoldan hərbi məqsədlərlə istifadə etməsi, Rusiya sülh məramlılarının isə buna göz yumması azad olunmuş ərazilərə köçürüləcək vətəndaşlarımızın həyatı üçün real təhlükə idi. Təbii ki, müharibədə düşməni əzici məğlubiyyətə uğradan Azərbaycan bu vəziyyətlə barışa bilməzdi və vətəndaşlarını real təhlükədən qorumaq üçün addımlar atmalı idi. Bu addım aprelin 20-sündə atıldı və Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd nəzarət buraxılış məntəqəsi təsis edildi. Buna qədər son saatlar ərzində Ermənistana məxsus yük avtomobilləri ilə 2 ədəd hərbi məqsədlər üçün yaşayış konteynerlərinin və hərbi avtomobillər konvoyunun üçtərəfli bəyanata və beynəlxalq hüququn norma və prinsiplərinə zidd olaraq Azərbaycan ərazisinə keçirildiyi Azərbaycan Respublikası Müdafiə Nazirliyinin müşahidə kameraları tərəfindən qeydə alınırdı. Daha sonra Ermənistan tərəfindən Laçın-Xankəndi yolunun başlanğıcında Azərbaycan ərazisinə ən yaxın məntəqədə hərbi yaşayış konteynerlərinin yerləşdirilməsi və hərbi infrastruktur qurmaq fəaliyyəti müşahidə edildi. Bu barədə video sübutlar təqdim olundu. Qeyd olunmalıdır ki, Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd nəzarət buraxılış məntəqəsinin qurulması Qarabağda yaşayan ermənilərin hüquqlarını, onların yoldan istifadəsini məhdudlaşdırmır. Əksinə, onların da yolla daha təhlükəsiz hərəkətini təmin edir. Erməni təbliğatçılarının dediklərinin əksin olaraq ekofəalların aksiyasının keçirildiyi 133 gün ərzində sübut olundu ki, yol humanitar gediş-gəliş üçün
günün 24 saati açıqdır. Mülki ermənilər, eləcə də humanitar məqsədli avtomobillər bu yoldan rahatlıqla istifadə edə bilirlər. Artıq qərar Qarabağda yaşayan ermənilərindir. Onlar Azərbaycanın suverenliyini qəbul edə və bayrağımız altında tam hüquqlu Azərbaycan vətəndaşı kimi yaşaya bilərlər. Separatçılara, revanşistlərə, qanunsuz hərbi birləşmələrə və terrorçular isə Azərbaycan ərazisində yer yoxdur. Qarabağda yaşayan ermənilər Azərbaycan Prezidenti Administrasiyasının təklifini qəbul edib, reinteqrasiya məsələləri üzrə təmaslara başlamalıdırlar. Azərbaycan ərazisində yaşamağın ikinci yolu yoxdur. Kimsə reinteqrasiyadan yayınmaq istəyirsə, Laçın-Xankəndi yolu açıqdır. Bu yolla yaşamaq istədiyi ölkəyə yollana bilər. Deməli, qarşısına qoyduğu məqsədə də əvvəlkindən ən azı 20% daha tez çata bilər. Tam əminliklə deyə bilərəm ki, bugünkü Azərbaycan ordusu 20-ci ildə zəfər çalmış, eyni Azərbaycan ordusundan qat-qat güclüdür. Qaydaq Mark Babanın qamçısına sığal kimi yanaşan sosial media mənsublarının anti-Azərbaycan ritorikasına. Sosial şəbəkələrdə məhz bu aralar pasifist, novar təbliğat aparanlar dillərini yəqin ki, dinməz yerlərinə qoymalıdırlar. Öz övladını gələcəyin tərarisi tək böyütməkdən utanmayan, hələ bir şəhid valideynlərində də öz övladlarının şəhadətinə şübhə yaratmağa çalışan güruh tullantıları anlamırlar ki, bununla birbaşa dövləti, milli maraqları hədəf alırlar. Əlbəttə, dövlətin bu qələmunlarının tozlu ağartısına yox, unu çörəyi qələmdən, halal qələmdən çıxanların hərəkətinə, bərəkətinə ehtiyacı var. Ərazi bütövlünü bərpa etmiş dövlətin fəlsəfəsini şəxsiyyət, mənəviyyat yarımçıqları qanmazlar. Azərbaycan isə qətiyyətlə, cəzalandırmaqla, ümumiyyətlə problemi yoxdur. Ya özü cəzalandırır, belə? Ya bu cəzanı elə həmin bədhaqların idarə etdiyi xalq özü verir. Məsələn, Fransada Makrona tez-tez başa salırlar ki, yumurta toyuqdan əvvəldir, elə xoruzdan da. Ermənistanın digər müttəfiqi İran isə hələ ki oturub zaman çayının sahilində onu gözləyənləri gözləyir. Ara bir də din qardaşlarına, güya gözlərinin didəsi olan Şimali Azərbaycana odla oynamamaq mesajı verir. Baxmayaraq ki, Xudafərin körpüsü tərəfdə bizimkilər hələ ki su ilə oynayırlar. Necəsiz? How are you? Hoş geldin sizin. Əlbəttə, başa düşüləndir ki, İran panik atak yaşayır. Ona görə də atakla, hücumla təhdid edilir filan. Amma nahaq. Nə qədər qəribə səslənsə də, Tehran dövləti üçün hələ heç nə tam itirilməyib. İran Azərbaycanla vəziyyəti düzəltməyə özü çalışmalıdır. Düzdür, çətin olacaq. Olduqca çətin, amma heç olmasa sıfır nöqtəsinə yaxınlaşmaqdan ötürü rəisi administrasiyası, bəlkə elə Xamneyi özü ciddi adımlar atmalıdır. Azərbaycan hasarı, məsələn, Zəngəzur dəhlizi ilə bağlı erməni tərəf mövqeyindən əl çəkməli, bu qlobal layihəyə mani olmamalı, əksinə dəstək verməlidir. Regionun inkişafı üçün əngələ çevrilməməlidir. Azərbaycanın İsraillə münasibətini yox, İranın Ermənistanla münasibətlərini izləməlidir. Öz daxilindəki işlərlə məşğul olmalıdır, Azərbaycanın daxili işlərinə qarışmamalı ya da bizim daxilimizi qarışdırmamalıdır. Düzdür, elə də yaxşı əməl gözləmirik terror etmiş və terrorçunu gizlətmiş ölkədən. Amma hər halda hətta gözlənilməz xeyrxah addımlar atmaqla. Məsələn, tutaq ki, heç olmasa Ermənistanın bütün humanist qaydaları, konvensiyaları pozaraq işgəncə verdiyi əsirlərimizi geri almağa çalışmaqla simasını azca təmizləyə bilərdi İran. İran, Azərbaycanın Tehrandakı səfirliyinə baskın etmiş terrorçunun iki ölkənin iştirakı ilə açıq məhkəməsini keçirməli. Terroru etiraf və vəhşi əmələ görə üzr istəməlidir. Ya da ekranda gördüyünüz bu tuhaf şəxsin kimliyini araşdırmalı,
bizə məlumat verməlidir ki, onun hansı haqqı və səlahiyyəti var. Necə ola bilir ki, bu adam İran ərazisində oturub Azərbaycan vətəndaşları haqqında ölüm hökmü elan edir və niyə İran dərhal təksib bəyanatı verib bu adamı və ya bu dırnaqarası adamı axtarışa vermir, cəzalandırmır? İran üzü Azərbaycana keçirdiyi təlimin oxşarını, amma bu dəfə üzü Ermənistana keçirmək haqqında düşünməlidir. Ən azı ilk addımlar olaraq. Yoxsa Azərbaycana hədə qorxu gəlmək, farsların təbirici desək, mərdum işi deyil, namərdum işidir. İran millət vəkili Fazil Qəzənfəroğluna qarşı törədilmiş terror aktına heç bir reaksiya vermədi. Burası aydındır. Amma axı Fazil həstəxanadan evə buraxılanda ona bir həmişə ayaq üstə də demədi. Hələ ki, bunlar baş vermir. İran öz dövlət səviyyəsindəki namərdliyini davam etdirir. Azərbaycan içində illərdir ki, yaratdığı mövhumat və cəhalət özəyini vaxt aşırı işə salmaqla qarşılıq yaratmağa çalışır. Məsələn, yaxşı bilir ki, Azərbaycanda bütün dinlərdən olan insanların ibadət azadlığı var. Xristiyanlar müqəddəs Pasxanı, Yahudilər müqəddəs Pesahı qeyd etdikləri kimi, müsəlmanlar da Ramazanı bayram elədilər. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva ayların sultanına bərpadan sonraki cümə məscidini hədiyə elədi. Ramazan bayramı isə sırf Azərbaycanın vaxtı ilə, Qafqaz Müsəlmanları İdarəsinin fətvası ilə aprelin 21-də keçirildi. Oruç açıldı, bayram namazı qılındı. Necə ki, dini müstəqiliyimizin ötən ildən başlanan yeni dönəminə öyrəşə bilməyənlər də iftarını bir gün sonra açdılar. O gün də bayram idi, rəsmən. Əlbəttə, vaxt lazımdır. Neçə illərdir ki, ayı özgə səmasında axtaran səmimi qardaş bacılarımız imam və bioloji saatlarını müstəqiliyimizin Bakı vaxtına mütləq qurmalıdırlar və quracaqlar. Amma elə bu vaxt Tehran dövləti sərsən bir məlumat yayır. Güya Azərbaycanda insanları orucunu bir gün əvvəl zorla açmağa vadar eləyiblər. Bu iddia qapqara yalandır. Ona görə ki, Ramazan bayramı Azərbaycanda Qafqaz Müsəlmanları İdarəsi tərəfindən elan edilib, tarixinə qədər hələ bir ay əvvəl müvafiq fətva verilib. İran öz ayını bizim bayrağımıza yamayanda görüb ki, bizim hilalımız yerindədir. Yeri gəlmişkən, həm də bir neçə gün əvvəl Şeyxin Ulu Öndərin 100 illik ərəfəsində təzə pirdə verdiyi böyük iftar mərasimi zamanı da Tehran öz payını götürməli idi. Azərbaycan torpaqlarının 30 ilə yaxın erməni işğalında olduğu dövrdə Qarabağdakı məscid və məbədlərin dağıdılmasına, onların vandalizmə məruz qalmasına, İslamda haram buyurulan heyvanlar saxlamaqla həqarət olunmasına, xalqımıza qarşı etnik təmizləmə və terrora suskun qalanların Xocalıda, Ağdabanda Azərbaycanlara qarşı soyqırım törədən faşist, islamofob Ermənistana dəstək verən, separatçılığa yardım edənlərin dini dəyərlərin təəssüfkeşi kimi danışmağa haqqı yoxdur. Ölkəmizin Tehrandakı səfirliyinə insan qətli ilə nəticələnən terror hücumu, dövlət atributlarımıza qarşı hörmətsizlik, konstitusiyon quruluşumuza qarşı təxribatçı xarakterli təbliğat, siyasi ictimai xadimlərimizin hədəf alınması insani və beynəlxalq hüquq normalarına zidd hallardır. Azərbaycana qarşı işğalçılıq siyasəti həyata keçirən Müsəlman qoşusuna təcavüz edən, Əli Müsəlman qanına bulaşmış zalim Ermənistana İran İslam Respublikasının hər tərəfli dəstəyi, qədim Azərbaycan Moskvanın Qafanda konsulluq açması,
Her iki tayında yaşayan Azerbaycanlılar için müqəddəs olan Aral çayı boyunca hərbi təlimlər keçirilməsi, işğalçı, qəsbkar Ermənistanın təhlükəsizliyini öz təhlükəsizliyi ilə bərabər tutması, Ermənistanı yeni müharibəyə cəsarətləndirmək, revanşizmə kökləməkdir və açıq anti-Azərbaycan siyasətinin tərkib hissəsidir. Bütün bunlar Azərbaycan cəmiyyəti tərəfindən qəbul edilmir və qətiyyətlə qınanılır. İran dövləti tərəfindən nəzarət edilir rəsmi tanıtımı ilə təqdim olunan Səhər Azəri kanalı isə belə bir başlıqla mətn paylaşıb. Şeyxdən dindarlara daha bir xəyanət. Əcəba, nəymiş bu xəyanət? Oxuyuruq. Türk xalqları dar gündə bir-birinin yanında olmalıdır. Maraqlıdır ki, rəsmən İran dövlətinin nəzarəti altında fəaliyyət göstərən bu səhifədə daha sonra gətirilən misallar da xəyanət adı ilə yayımlanır. Qafqaz Müsamaları İdarəsinin sədri bildirib ki, Ramazan ayı mərhəmət ayıdır. Bu günlərdə biz hər birimiz şəhidlərimizi yad eləməli, onları unutmamalıyıq. Bir daha Azərbaycan xalqını Ramazan bayramı münasibəti ilə təbrik edirəm. Sərhəddə duran bütün əskərlərimizi Allah qorusun. Allah bir daha bizə müharibə göstərməsin. Hesab edirəm ki, dar gündə Türk xalqları bir-birinin yanında olmalıdır. İranın Səhər kanalı bax bütün bu fikirləri Hacı Allah Şükür Paşazadənin ayağına şeyxin xəyanəti kimi yazır. Deməli, İranın dar gündə ermənilərin yanında olması xəyanət deyil. Amma Türk xalqlarını dar gündə bir-birinin yanında olmağa çağırmaq xəyanətdir. Əcəbdir. Başları xala vurur bunların. Türkiyə Diyanət İşləri Başqanının Ramazan bayramı münasibəti ilə bütün Qafqazın şeyxinə yazdığı təbrik məktubundan bir parçanı oxuyaq. Rəhman və rəhimli Allahın adı ilə. Mərhəmətin, sükunətin, bərəkətin leysan kimi yer üzünə indiyi bu mübarək ayı ölkəmizdə baş verən zəlzələrə görə kədərli və hüzünlü keçirsək də, səbir, əzmkarlıq, ehtiyat və təvəkkül dəyərlərindən tutunaraq ilahi iradəyə təslim olub, Quranın çağırışı və xoş ətri ilə gecələrimizi gündüzlərimizə dəyişib, evlərimizi Quran məktəblərinə çevirib, təfəkkür və ibadətlə Rəbbimizin rəhmətinə sığınıb, məhsuldar bir dövr keçirməyə çalışdıq. Bu müstəsna günlərin sonuna yaxınlaşdıqca tarixin ən böyük fəlakətlərindən biri olan zəlzələlərin ağrısını imanlı həmrəylik, müsəlman həmrəyliyi və insani birlik, bərabərliklə geridə qoymağı uca Allahdan istəyirik. Bizə dərin istirablar yaşadan bu kədərli hadisədə maddi və mənəvi dəstəyinizlə yanımızda olduğunuzu bizə hiss etdirən alicənablığınızın çox dəyərli və unudulmaz olduğunu bildirmək istəyirəm. Sizi və ölkənizdə yaşayan bütün müsəlman bacı və qardaşlarımızı Ramazan bayramı münasibəti ilə təbrik edir. Bu mübarək günlərin ölkələrimizə, İslam dünyasına və bütün bəşəriyyətə sülh, əminamanlıq və firavanlıq gətirməsini, müsəlmanların birliyinə vəsilə olmasını arzuluyor, ən səmimi salam, hörmət və ehtiramımı çatdırıram. Professor Əli Ərbaş, Diyanət İşləri Bakanı. Bax belə, Türk xalqlarının bir-birinin yanında olması budur. Deməli, Tehran rejiminin mahiyyəti, gerçək sədaqəti xəyanət saymaq olduğu kimi, əsl xəyanəti də sədaqət hesab eləməkdir. Və İran rejimi anlamalıdır ki, elə aprel ayının 21-də minaya düşən hərbçilərimizin qanı onun da əlindədir. Məhz İran kimilər Ermənistana ağı verməklə, Müsəlman ölkəsi olan Azərbaycan həyatını zəhərləyir. Bundan sonra ha İslam ölkəsi ol, ha təvaf elə, ha Mina dağına çıx, buradakı Min dağlarındakı izini yuya bilməzsən. Tövbə eləmək isə heç vaxt gec deyil. Bunun ən azı rəisi, ən çoxu ali məqam saydıqları bilməlidir. Üstəlik də Paşinyan özü də başa düşür. Dərk eləyir ki, saatlar İran əlifbası ilə hərəkət eləmir, yəni tərsinə işləmir. Vaxt onun əleyhinədir. Ona görə də etiraf eləməyə, anlamağa başlayıb ki, Azərbaycanın önəmi həm Rusiya üçün, həm də Qərb üçün artmaqdadır. Deməli, sülh müqaviləsi imzalanmalıdır. Ən azı bunu başa düşür. ODKB və Avropa İttifaqı arasında da var gəl eləməsinin bir səbəbi də budur. Biri var deyir, o biri gəl. Bu yazıq da qalıb aralıqda. İran da bir yandan Quran oxuyur, amma donuzun qırın qırtısı Darıdan və ya Qarabağdan tam çıxmır. Əksinə, mina müharibəsi aparır. Sülhün ayağının altına mina quyuları qazır. Azərbaycan geri qaytardığı torpaqları can, qan bahasına məskunlaşdırır və bu proses təəssüf ki, həm də Azərbaycanda xəyanət tarixi yazanların fəal müşayiəti ilə baş verir. Onlar da dövləti fədakarlığı eyni ilə separatçı erməni quyruqları tək qaralamağa, kölgə altına almağa çalışırlar. Qarabağımızda, Şərqi Zəngəzurumuzda başlanmış nəhəng abadlıq
bərpa prosesini izleyen, geri döneceğini gözleyen keçmiş köçkünlerin ruhunu kırmağa səy göstərirlər. Böyük aydışın təklif etdiyi yeni arxitekturanın bütün Azərbaycanın gələcəyi üçün oynayacağı tarixi əhəmiyyəti görməməzliyə vurub, hansısa detalı müzakirə edirlər. Məsələn, 30 illik işğaldan azad edilmiş torpaqların yenidən məskunlaşması planını tənqid edərək, erməni işğalına haqq qazandırmağa qədər belə gedib çıxırlar. 10 illərdən bəri həsrətini yaşadıkları doğma kəndlərinə qayıtmaq ümidləri bir çoxlarında üzülməkdədir. Yəni onu bir dəfə ermənilər işğal edib silmişdilər. Amma onlar faktiki tikilləri dağıtmışdılar. Amma hüquqi baxımdan bizim üçün həmin yaşayış məntəqələri yaşayırdı. Öz dövlətinə, öz ölkənə, öz xalqının qələbəsinə nə qədər nifrət eləməlisən ki, işğala belə haqq qazandırasan. Bax, ona görə də mən yaxın tariximizə təkrar-təkrar qayıdır. 92-ci ildə hakimiyyətə gəlmiş, bəla kimi gəlmiş, sonra da nə bilim, nə kimi qovulmuş bu adamların siyasi keçmişini xatırlatmaqdan usanmıram. Bunlar əlbəttə qələbəyə nifrət eləyəcəklər. Axı onlar məğlubiyyətin törəmələridir. Onlar güya vətəndaşın mülkiyyətinə görə narahatdırlar. Mümkün deyil. Çünki Prezident Elçi bəyin yanında keçirilən müşavirədə, bax elə bu məxluq törətdikləri biabırçılıqları bir-bir sadalanmışdı, etiraf eləmişdi. Qeyri-qanuni yolla dövlət əmlakının özəlləşdirmə adı ilə mənimsənilməsi prosesi kütləvi şəkildə gedir. Yəni, mən xüsusilə nəzərdə tuturam, zavodların, müəssisələrin, əsas istehsal fondlarının, zavod və müəssisələrin yanında yaradılmış kiçik müəssisələr, dövlət kiçik müəssisələri vasitəsilə dövriyyədən çıxarılması və mənimsənilməsini, xüsusilə qeyd eləmək istəyirəm, Respublikada kütləvi hal almış xidməti maşınların özəlləşdirilməsini, Respublikada 3000-dən artıq xidməti maşın özəlləşdirilib. Demək, müəyyən adamların qorxusuzluğu o səviyyə gəlib çatıb ki, rayonlarda xidməti mənzil fonduna daxil olmayan xidməti qonaq evlərinin özəlləşdirilməsi adi hal alıb. Xidməti maşınlar haqqında mən xüsusilə qeyd elədim. İqtisadiyyatın bütün sahələrində cinayətkarlıq çox iri miqyas alıb və hətta ayrı-ayrı cinayət faktlarının aşkar olunması sonradan bir daha onu göstərir ki, hüquq mühafizə orqanlarının da müəyyən vəzifəli şəxsləri daxil olmaqla artıq dövlət orqanlarının daxilində müəyyən cinayətkar şəbəkələr formalaşmaqdadır. Və indi o güruhun şuuru psixi pozuntu səviyyəsinə çatmış qalıq qulaqları güya əxlaq dərsi keçir dövlətə. Güya yol göstərirlər. Bunlar ha, Qarabağ və ətraf rayonlar işğaldan azad edilən gündən bu yana bircə dəfə də o müqəddəs torpaqlara qədəm basmamış siyasi zəlillər, topallar toplusu. Hər şeydə onu hesablayıblar ki, gənclərdir, yeni yetmələrdir, o günləri görməyənlərdir, nə desə inanacaqlar, yox, aşınalar, imkan verməyəcək. Xalq yaxşı görür ki, zəif kəslərdən, iradəsiz siyasət tifillərindən quraşdırılan iqtidarlar, oyuncaq liderlər, hakimiyyət başına gələndə nələr baş verir. Böyük güclər xalqla, onun dövləti ilə, vətəni ilə hansı dəhşətli eksperimentlər aparır və eləcə də hər bir sadə vətəndaş da anlamalıdır ki, dövlətin müstəqilliyinə görə onun bir fərdi məsuliyyəti var. Məsələn, bir vətəndaş xristiyan qəbristanlığının başından girib ayağından çıxıb, dağıdıb, söküb, sındırıb. Səbəbini də belə etiraf edir. Balaxanlıda qəbristanlıqda qəbirdaşların təmiri ilə bərbalçı ilə məşğul oluram. Rus qəbristanlığında sifariş verildi, qəbirdaşı təmiri. İşimi bitirdikdən sonra pulumu vermədilər. Pulumu vermədikləri üçün əsəbləşdim həmin qəbristanlıqda. Daşları, qəbirdaşlarını əzdim, bəzi qəbirləri sındırdım. Çox salı qəbirdaşlarına ziyan vurmuşam. Amma yəqin onu da anlamadan ki, hadisə rayonu Zabratdır. Millət vəkili Fazil Mustafanın terora məruz qaldığı Zabrat ərazisi. Pas qərəfəsində törədilən bu hadisənin səbəbləri sırasında bu qardaşın dediyi adamın ağlına ən axırıncı gələ bilər. İrandan da onun buradakı saqqal altılarından daha çox şübhələnmək olardı. Yaxşı ki, Daxili İşlər Nazirliyinin əməkdaşları operativ hərəkət etdi. Bu adamın düşünmədən atdığı addım nə boyda qanqaralıcı halə yaratdı. Ölkənin birinci vice-prezidenti Mehriban Əliyevanın prosesə müdaxiləsi olmasaydı, xristiyan bacı qardaşlarımız hələ neçə gün narahat və nigaran qalacaqdı. Rus icmasının birinci xanım Mehriban Əliyevaya, onun ali cənablığına, ali xanımlığına görə təşəkkür etməsi fonunda, gəlin, biz də biraz ali dəyərlərdən düşünək. Nə edirik biz qardaşlar? Gah Hacı Zeynalabidin Tağıyevin təsbihini uğurluyuruq, gah Üzeyir bəy Hacıbəyevə ayaqqabı atırıq,
Qah qəbristanlıq dağıdırıq. Nə baş verir bizlə? Ermənistan əsir götürdüyü Azərbaycan əskərini nümayişkaranə surətdə bütün dünyanın gözü qabağında təpikləyir, haldan düşənə dək döyür, işgəncə verir. Dünyanın gözünün qabağında yenə də bayrağımızı od vurur. İnternet resursları isə tərtər iş ətrafında müzakirələrə nəinki kəsimizi azaltmır, fikrini bura yönətmək məqsədi ilə, yeni hadisələrə yönətmək məqsədi ilə, hətta daha da intensivləşdirir. Baxmayaraq ki, tərtər işi adlı proses ağır cinayət hadisəsi tək birbaşa baş prokuror olduğu nəzarət altında yenidən araşdırılır. Məhz ermənilərin əskərimizə işgəncə verdiyi bir zamanda diqqətli bu faktdan yayındırmaq nəyimizə lazımdır? Ümumiyyətlə, yenidən aparılan istintaq işinə təzyiqi nə məqsədlə eləyirik? Qazilərimizin həssas vəziyyətindən yararlanaraq, onların sosial qayğılarını dövlətə zərbə kimi niyə təqdim eləyirik? Prezident Yaşad Fonduna elə bu günlərdə 5 milyon manatı ona görə ayırdı ki, qazilərimizin müalicə və bərpası bir anda dayanmasın. Bu addımı izah etmək lazım deyil bizə. Dünyanın su böhranı bürüyür. Azərbaycanda Kür çayının səviyyəsinin bəzən qalxmasının səbəbi heç də təbii daxil olmalar hesabına deyil. Qənaət edilmiş su ehtiyatlarımızın müəyyən miqdarını Mingəçevir su anbarından kürə axıtmaqladır ki, kəndi öz təsərrüfatının suya ehtiyacını ödəsin. Daha qənaət rejimi bitdi, su gəldi deyə yenidən səhlənkarlaşmayaq. Baxın, BBC tək kanallar qlobal su qıtlığı mövzusunu Azərbaycan üzərindən necə siyasiləşdirirlər? Bu şəklə diqqət yetirək. Dövlət müstəqiliyi həm də özgəsinin suyundan asılı olmamaqdır. Xüsusilə Azərbaycan kimi su stresi yaşayan ölkələr bu məsələyə xüsusi yanaşırlar. Prezidentin, hökumətin son iki həftə ərzində gördüyü işlər, imzalanmış sərəncamlar vətəndaşa həm də onu izah etməlidir ki, vəziyyət bütün dünyada, o cümlədən Azərbaycanda çox ciddidir. Su ilə oynamaq elə odla oynamaq kimi bir şeydir. Bu barədə yazaq, bundan danışaq. Yoxsa yazdıqlarımızda, dediklərimizdə su çoxdur, amma su haqqında deyil. Elə bu həftə keçirilən kino forumda da deyəsən su çox idi. Mədəniyyət Nazirliyi və Heydər Əliyev Mərkəzinin olduqca vacib təşəbbüsü kinomuzun çekapı sayıla biləcək kino forumundan danışıram. Həmişə kinolarda başqalarını göstərənlər bu dəfə özlərini oynayırdılar. Məlum oldu ki, teatrımız kimi elə kinomuz da daha çox işin əyləncə tərəfini düşünür, baş qatmaq tərəfini. Məsələn, kinoya vətəndaş müstəqilliyi, dövlət azadlığının tərkib hissəsi tək yanaşmağa çətinlik çəkilir. Axı, milli kinonun əsas vəzifəsi zövqümüzü asılı olmağa qoymamaqdır. Zövq müstəqilliyimizi qorumaqdır. Əks təqdirdə başqa dövlətlərin kinosu öz mənəviyyatını, həyat tərzini, qaydalarını, adətlərini vətəndaşlarımızın zövqünə, beyinə yer edəcək. Beyin assimilyasiyasına uğrayacaq. Deməli, kino həm də milli təhlükəsizlik məsələsidir. Forumda Mədəniyyət Naziri Adil Kərimlini müşahidə edirdim. Səhniyə böyük aclıqla baxırdı, dörd gözlə. Hamıya qulaq asırdı. Hiss olunur ki, adam mədəniyyətimizlə, onun təmsilçiləri ilə kinomuzun bugünü və sabahı ilə ən yaxından tanış olmaq istəyir. Bir növ məna, məzmun, hədəf inventarlaşması aparır. Rəqəmsal və distant erada undulan, sıradan çıxan sahələr sırasına kino da daxil olmamalıdır. Kino binadan, zaldan, ovuc içinə sığınıb, bax belə, platforma problemi var. Tamaşaçı zaldan, pərdədən, kino ababasından sürətlə uzaqlaşır, ovucundakına baxmaq istəyir. Ovucu açmaq lazımdır. Lazımdır ki, sabah bu ovuc dəmir yumruğa dönəndə dövlət orada özünün yumşaq gücünü də hiss edə bilsin. Salamat qalın.